Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Bizim bugünkü mövzumuz ümumi tarix 6-cı sinif, deməli sinif testinin izahıdır və qədim Roma olacaq bu testimizin izahı. Deməli, elə isə çox vaxt itirmədən test izahlarına keçid alaq. Mən sizlərə bundan əlavə olaraq bütün testlərin izahını çatdırmışam. Birinci yarım ildə Yunanistan qədimisi, Ön Asiya torpaqlarını və s. Parfiya dövlətinə qədər, Böyük İskəndərin qurduğu dövlətə, Sparta dövlətinə qədər hər bir testinin izahını vermişəm. İndi isə bugünkü mövzumuz Romadır. Elə isə birinci testin izahından başlayaq. Roma dövləti yaranmışdır. Söhbət əlbəttə ki, Apennin yarımadasından gedir və Apennin yarımadasında mövcud olan tək dövlət olmuşdur. Roma İmperiyası. Onu da beləcə yadımıza saxlayın. Doğru cavab 1-də B-dir. Balkan yarımadasının cənubunda Makedoniya dövləti yaranmışdır. Alp dağlarının şimal qərbində bu deyil. Elə bir dövlət yoxdur ümumiyyətlə. Yunanistan cənub qərbində də yenə də elə bir dövlət yoxdur. Yəni elə bir dövlətlə tanış olmamışıq ki, yəni Yunanistan cənub qərbində və yaxud Alp dağlarının şimal qərbində yaransın. Sual 2. Qədim Romada patris adlanırdı. Yunan bildiyimiz kimi Romada civilius sözü vardı. Mətbu vətəndaş deməkdir. Və bildiyimiz kimi bu civilius sözü öndə Romalılar ümumiyyətlə iki hissəyə bölünürdülər. Əhalisi patrislər və plebeylər. Patrislər dövlətin nəsildən gəlmə vətəndaşı idi, yerli vətəndaşlar idi. Plebeylər isə sonradan buraya köçüb gəlmişlər idi. Ona görə də patrislər Roman ən qədim sakinlərinin nəslindən olanlar idi. Doğru cavab A variantı olmuş oldu. Azad əhalinin yoxsul təbəqəsi bu demos idi. Bu Yunanistandadır, Romada deyil. Romaya sonradan köçüb gələnlərin nə idi? Romaya sonradan köçüb gələnlər plebeylərdir. Ağsaqqallar şurasının üzvləri də mən belə bir şey tanımıram ümumiyyətlə. Yəni kitablarda falan elə bir şey yoxdur. Sual 3. Qədim Romada respublika quruluşu davam etmişdi. Baxın nə vaxt davam etmişdi. Respublika dövrü eramızdan əvvəl 509-cu ildə başlayır üsyan nəticəsində. Və 509-cu ildə respublika qurulur və eramızın 30-cu ilə qədər. 509-dan da eyni era olduğuna görə 30-u çıxırıq və alırıq 479 il. Doğru cavab B variantı olmuş oldu. Sual 4. Qazılar Romanı xilas etdi ifadəsi hansı tayfanın adı ilə bağlıdır? Söhbət əlbəttə ki, qalların buraya hücumu ilə getmişdi. Bildiyimiz kimi, onlar buraya yürüş edən zaman Romanı xilas edirlər. Qazılar səs çıxardılar və həmin qazların səsinə oyanan Romalılar da qal tayfalarının buraya yürüşünü bilirlər və onlarla mübarizə aparırlar. Eramızın 390-cı ilində. Bunu da beləcə yadımıza saxlamış olaq. Sual 5. Qədim Roma tarixinə aiddir. Qədim Roma tarixinə aid olan faktı soruşur bizdən. Solon islahatları, drakon qanunları, qladiator döyüşləri, qrak qardaşlarının islahatları, qanunları, yəni bir də Spartak üsyanı. İndi biz gəlin buna daha aydın bir şəkildə cavab verək. Bu belə ümumiyyətlə belə bir şey deyim sizə. Solon islahatları və bildiyimiz kimi drakon qanunları qədim Yunanistana aid xüsusiyyətdir. Drakon qanunları bildiyimiz kimi 621-ci ildə və bildiyimiz kimi drakon qanunları 621-ci ildə, sonun istatlar isə eramızdan əvvəl 594-cü ilə aiddir. Ona görə də nə olacaq? 1-2 deməli bildiyimiz kimi Yunanistana aid xüsusiyyət olacaq. 3-4-5 baxaq. Qladiator döyüşləri bildiyimiz kimi Gladius sözündən götürülmüşdür. Və qladiator döyüşləri qullar arasında baş vermiş döyüşləri idi bildiyimiz kimi. 3 Romadadır. 4 Qraq qardaşlarının qanunları, Tiberi Qraq və Qay Qraq qardaşları bildiyimiz kimi 133 və 123-cü illərdə torpaq islahatları keçirmək istədilər və varlıların torpaqlarının bir qisminin kəndlər arasında bölüşdürülməsini tələb etdi. Amma sonda onların da üsyan nəticəsində öldürülür. Senat onlara ölüm əmri verir və nəticədə onlar da öldürülür. 5-də isə deyir ki, Spartak üsyanı 74-71-ci illərə əhatə edir və Spartak üsyanında aç qalmaqdansa qılınc zərbəsinə ölmək daha yaxşıdır fikri vardı. Doğru cavab 3-4-5 olacaq, yəni doğru cavab 5-də B variantı olmuş oldu. Belə, növbətiyə baxaq, deməli sual 6 belədir. Qədim Roma İmperiya adlandırıldı. Bildiyimiz kimi, Oktavian Avqustun dövründən itibarən Yuli Sezar, əlbəttə ki, doğru cavab Oktavian Avqust olacaq. Çünki 30-cu ildə Oktavian Avqust məğlubiyyətə uğradır Antonini və bildiyimiz kimi
Roma İmperiyası çevrilir. Qədim Misiri tutmaqla, İskəndəriyyə tutulur. Sonra Misiri tutmaqla artıq qədim Roma əmin dövrdən etibarən çevrilir nəyə? İmperiyaya. Doğru cavab A variantı oldu. Sual 7. Daha əvvəl baş vermişdi. Roma şəhərinin əsasının qoyulması eramızdan əvvəl 753. İlk olimpiya oyunlarının başlaması Yunanıstandadır. 776. Afinada gümüş pulun kəsilməyə başlaması eramızdan əvvəl 7-ci əsr. Romada respublika quruluşunun yaranması eramızdan əvvəl 509. Daha əvvəl baş verən əlbəttə ki, ilk olimpiya oyunlarının keçirilməsi olacaq qədim Yunanıstanda. B variantı olmuş oldu. Sual 8. Qədim Romada senatın həll etdiyi məsələlər. Respublika dövründə ölkənin idarə edilməsi. Sonra maliyyə işlərinə baxılması, sonra deməli müharibə və sülh məsələlərini həll edib, bir də orduya komandanlıq etməsi. İndi baxaq görək senat hansı işi həyata keçirir. Yəni ağsaqqallar şurasının üzvü idi senat. Deməli maliyyə işlərinə baxması, bir də müharibə və sülh işlərini həyata keçirməsi olacaq. 9 cavab 2 3. Bir də yalnız magistratları nəzarət edirdi. Respublika dövründə ölkənin idarə edilməsi konsula məxsusdur. Orduya komandanlıq edilməsi isə yenə konsula məxsusdur. Yəni 1-4 konsuldu, 2-3 senatdır. Bizdən siz senatı soruşur, doğru cavab 2-3 olmuş oldu. Sual 9. Roma tarixinə aid hadisələri xronolojiyacılıqla müəyyən edin. Paytaxtın Vizantiyaya köçürülməsi, Respublika quruluşunun yaranması və bildiyimiz kimi bizdən soruşur, deməli Attilanın başçılığı ilə Hunların hücumunun baş verməsi. Deməli Vizantiyaya köçürülmə, bildiyimiz kimi Vizanti o zamanlar paytaxt şəhəri hesab edilirdi qədim Romada və bildiyimiz kimi 395-ci ildə ümumiyyətlə Roma İmperiyası parçalanır və Roma İmperiyasının parçalanması nəticəsində də ölkə ikiyə bölünür, şərqi və qərbi Roma İmperiyası olmaq üzrə. Amma Vizantiya 330-cu ildə köçürülür paytaxt, yəni yeni paytaxt onun şərəfinə də Konstantinopol, yəni 2-ci Roma adlandırılır. Doğru cavab, yəni Vizantiya köçürülməsi 330-dur, Respublika quruluşunun yaranması 509-dur, Attilanın başçılığı Hunların hücumunun 451-dir. Ona görə doğru cavab olacaq. Birinci bizim yeri olduğuna görə axıra saxlanılır. Olacaq Respublika quruluşunun yaranması eləmizdən əvvəl 509, sonra 3 olacaq. Attilanın, üz istəyirəm, ən birinci olacaq Respublika quruluşunun yaranması eləmizdən əvvəl 509. Sonra bizim eranın 330-cu ili, Vizantiyaya köçürülməsi 2-1, ən sonra 451-ci ildə Attilanın yürüşü 2-1-3 doğru cavab olmuş oldu. Mən eramızdan əvvəli bizim yeri ilə qarışdırdım. Ona görə çətin bir mövzudur. Ona görə deyirəm ki, diqqətli olmaq lazımdır. Mən belə çalışdım, düşünün. Sual 10 və bu sonuncu sualdır. Uyğunluğu müəyyən edin. Drakon qanunları əlbəttə ki, qədim Yunanıstanda, yəni Afinaya aiddir. Qraq qardaşlarının qanunları isə Romaya aiddir. Birəsi 2 A variantı olmuş oldu. Beləşən dəyərli izləyicilər, mən sizə qədim Romanın A variantını danı verdim. Ümidvaram ki, nəsə anlamış olarsınız və mənim dediklərimdən bir şey başa düşmüş olarsınız. Sağ olun, salamat qalın. Gəlin testin izahlarında görüşmək ümidi ilə. Hələlik.